Bu həmin Jernovskidir ki, dəfələrlə Azərbaycan xalqını çox ağır şəkildə təhqir eliyib. Mən onun təhqirlərini təkrarlamaq istəmirəm, dilim gəlmir xalqımızın ünvanına onun dediyi təhqirləri yenidən təkrarlayım. Amma xalqımız bilir. O zaman biz çox sərt təpki göstərmişdik. Xalqın hamlıqla təhqir olunması ilə bağlı Cümləsinin əvvəli belə başlayırdı ki, Heydər Əliyev dünyada ən zəngin, ən varlı insandır. Ardını bilirsiz. Ondan sonra da çoxlu dövlətimizi təhqir edən açıqlamaları olmuşdu. Həmin bu Rusiya hakimiyyətinin dilinin deyirdi ki, Azərbaycan da başqa MDB dövlətləri də Rusiyaya katılmalıdır. Yəni bizim müstəqilliyimizi şübhə altına alırdı. Deyirdi ki, Qarabağı Rusiya birləşdirmək lazımdır. Ərazi bütövlüyümüzü şübhə altına alırdı. Amma bütün bunlardan sonra İlham Əliyev Jernovskini ən güclü səviyyədə böyük bir sanki şərəf imiş, onu qəbul etdi. Deməli, açıq mesaj verdilər ki, bu dövlətlə, bu millətlə bizim işimiz yoxdur. Bizə dəyməyin. Millətin haqqındadır, dövlətin haqqındadır. İstədiyinizi deyə bilərsiniz. Bəs nəyə görə nota verəsi oldular Rusiyaya? Sizin də dediyiniz kimi yalnız o zaman ki, Artıq Jernovskiy təkcə Azərbaycan xalqını, Azərbaycan dövlətini yox, İlham Əliyevin özünü təhdid elədi, özünü hədələdi. Və bundan sonra hansı mexanizm işə düşdü? Fransanın məşhur kralı 14-cü Lidovikin "Dövlət mənəm" dediyi ideya bu gün Azərbaycan hakimiyyət tərəfindən həyata keçirildi. Deməli, özünə qarşı təhdid və təhqir olunca dərhal yada düşdü ki, bunu demək olmaz. Bu Azərbaycan-Rusiya münasibətlərinə xərar gətirərmiş və Azərbaycanın xarici işlər nazirliyini çağırıb Rusiyanın səfir əvəzinə nota təqdim elədi. Bəs ondan əvvəl Təşdə Jironovski yox. Rusiyanın digər siyasətçiləri Azərbaycanı təhdid edəndə Rusiyadakı 3-cü böyük fraksiyanın rəhbəri Mironov Qarabağın Rusiyaya birləşdirilməsini təklif eləyəndə Rusiya Dövlət Dumasının sədrməhbəni Tolstoy Azərbaycanı başını işğal eləməklə təhdid eləyəndə yadınıza salıram, bilirsiniz necə demişdi? Demişdi ki, bu dəfə Sakaşvilinin zamanında olduğu kimi olmayacaq. O zaman biz flis, Tiflisə girmədik. Amma bu dəfə daha pis olacaq. Kimin hünəri varsa Azərbaycanda Rusiya sülm məramlarına bir kəc baxsın, o zaman görərlər ki nə olacaq. Açıq-aşkar işarə eləmişdi ki, Bakını belə işğal edəyərək Azərbaycanın xarici işlər nazirliyindən səs çıxmadı. Və çoxlu sayda belə təhdidlər olub. Əksəriyyətiniz bilirsiz bu barədə. Amma indi bəli dövlətin əsl özünə, bunların təbircədə, bunlar dövlət deyəndə ancaq Əliyevlər ailəsinin sülalə hakimətini başa düşürlər. Təhdid oldu. Və bu təhdid nələrdən xəbər verir? Mən istəyirəm ki, hörmətli izləyicilərimizin diqqətini cəlb edim bu təhdiddəki əsas kilid məqamlara. 1-ci kilid məqam ondan ibarət idi ki, Jirnovskinin dili ilə bugünkü Rusiya rəhbərliyi deyirdi ki, Azərbaycanda İlham Əliyev diktatura qurub və onu 2 həftəyə yıxmaq olar. Bu çox kilid bir məsələdir. Diktatoralar formaca güclü olurlar. Onlar əslində zəif oldular. Baxın, sizə bir müqayisə deyim. Özünüz düşünün. Rusiya indi istəsə Lukaşenko-nu dəyişə bilərmi? Yəqin ki, əksəriyyətiniz bilir ki, dəyişə bilər. Onun mövcudluğu əslində Rusiyadan asıldı. Bir Rusiya qalıb. Rusiyada hədsə Lukaşenko-nu dəyişərlər. Bəs İstiadir Paşinyan-ı dəyişə bildimi? Yox. Nəyə görə? Çünki diktatorların xalqdən dayağı yoxdur. Diktatoralar mütləq hansısa bir xarici güvvənin əlində marionet qolları var. Və ona görə də işarə vurulur ki, diktatura qurumsan və ikicə həftənin ərzində orada devrilə bilərsən. Bunu deyir Jirnovski, Kremlin dili. İkinci mühüm hissəsi nədən ibarətdir? Həmin o təhdidlərdir. Orada çox açıq şəkildə ifadə olunur bu təhdidlərin sırasındakı Azərbaycanda Cənubi Qafqazda Rusiyanın nəzarəti təmin olunmalıdır. Baxın, əsas tələb bundan ibarətdir ki, Rusiyanın Cənubi Qafqazda nəzarəti təmin olunmalıdır. Bundan gedir söhbət. Jurnovskinin dili ilə açıq-açar nə istədiyini Rusiya İlham Əliyevin qarşısına qoyur. Cənubi Qafqazda, nəinki Azərbaycanda. Cənubi Qafqazda Rusiyanın Bütün istədikləri təmin olunmalıdır. Rusiyanın hakimiyyəti təmin olunmalıdır. Jirnovski tələb eləyir ki, Azərbaycanda kimsə cəsarət eləyib Rusiya sülm məramlarına kəç baxmasın. Və Jirnovski İlham Əliyevin şəxsən özünü hədəf götürür. Biz dönə-dönə danışmışıq bu barədə. Əliyevlərin hakimiyyəti, xüsusilə də İlham Əliyevin hakimiyyətini uzun müddətdir ki, Rusiya Goriyup Nuhabsev eliyib. Mən yaxşı xatırlıram ki, o zaman ki dövlət təhlükəsizlik şurasının katibi Patruşev 2006-cı ildə açıqlama vermişdi ki, Azərbaycanda rəngli inqilabın qarşısını biz almışıq. İndi isə Jirnovski görün nəyi İlham Əliyevin üzünə vurur. Deyir ki, biz səni hakimiyyətdə saxlayırıq. Açıq-aşkar işarə eləyir ki, bizim dəstəyimiz olmasa hakimiyyətdə qala bilməzsən. Bəs nəyə görə bu qədər ağır sözlər deyildi İlham Əliyevin ünvanına? Neydi səbəb? Gərginliyin səbəbi nədir? Axı biz zaman-zaman danışırıq ki, əslində İlham Əliyev mümkün olan güzəştlərin hamısını eliyib Rusiyaya. Rusiyanın sülh məramlı adı altında 28 ildən sonra ordusunu qaytarıb regiona. İqtisadi baxımdan Azərbaycan-Rusiya iqtisadi əlaqələr birmənalı şəkildə məs Rusiyanın mənfəətlərinə xidmət edir. İstədikləri vaxt Rusiya qaraçalır Azərbaycan hakimiyyətindən. İndi də istəsələr, yenə də silah satardılar. Yenə də hansısa bir bankrot, müflis edilmiş zavodu satdırardılar Azərbaycan hakimiyyətinə. Bəs nə baş verdi ki, belə bir gərginlik oldu və belə açıq danışıqlar oldu? Məsələ burasındadır ki, Aziz həvətlər, mən zaman-zaman sizə deyirəm. Azərbaycan hakimiyyəti ki, xalqa bağlı deyil, kökünü, gücünü, səsini xalqdan almır. Xarici qüvvələrə təzyiqi qarşısında çox zəyifdir. Biz əlbəttə xarici qüvvələrin təzyiqləri deyəndə ilk növbədə Rusiyanın kobud gücünü nəzərdə tuturuq və bir az əvvəl mən dedim ki, görün hansı dildən danışır. Rəsmi olaraq öz dövlətində heç bəlkə belə deyək 5-ci 10-cu adamda deyil. Sadəcə tərxət kimi dövlət başçısının demək istədiklərini deyir və deyir ki, səni hakimiyyətdə biz saxlayırıq. Biz saxlaya bilərik. Bura qədər. Amma Azərbaycan hakimiyyətinin başqa qorxuları da var. Azərbaycan hakimiyyətinin dünyanın 4 bir tərəfində gizlətdiyi oğurluq pullar var offşor hesablarda 100 milyard dollara yaxın bir varidat var. Və həmin offşor zonalarının üzərində kimin hakimiyyəti var? Müxtəlif qərb ölkələrinin. Deməli, əgər qərb dünyası ciddi şəkildə istəsə, həmin offşorlarda gizlədilmiş 10 milyardlarla dolların üzərinə həbs qoya bilər. Qoya bilərmi? Qoyar. Onları ifşa elyər o hesabların konkret kimlərə məxsus olduğunu, o pulların, o varidatların hansı yolla, necə oğurlanıb daşındığını xalqa çatdıra bilərmi? çatdıra bilər. Ona görə də Azərbaycan hakimiyyəti bütün bunları gözünün qabağına gətirib Qərblə körpüləri tam yandıra bilmir. Bu Khaşeyko'nun vəziyyətinə düşə bilmir. Və bu da Rusiyanı qıcıqlandırır. Bilirsiniz, Rusiya həddindən artıq ciddi şəkildə dünyada mövqelərini itirib. Çox təəssüf ki, Azərbaycan çox nadir ölkələrdən biri qalıb ki, hələ də bu ölkədə Rusiyanın gücündən qorxuya düşən, Rusiya ilə hesablaşmağın tərəfdarı olan bir bir xeyil adam var. Amma dünya miqyasında Rusiya itirib bütün mövqelərini, özünə super dövlət deyir amma ancaq sərhəddində 1-2 dövlət qaldı ki, onlarla mübarizə aparır ki, öz içində mübarizəni önləsin. Belarusdadır bir cəphəsi, bir cəphəsi Cənubi Qafqazdadır, bir cəphəsi də keçir Orta Asiya respublikalarından, Əfqanıstan sərhəddindən. Nəyə görə mübarizə aparır bu bölgələrdə? Çünki özünün daxilinə həmin o narazlığın sıçramasını istəmir. Özünün daxilində vəziyyət çox pisdir. Bu günlərdə keçirilmiş sorğular göstərdi ki, məsələn, Moskva şəhərində onların o Vahid Rusiya, yəni bizim təbirimizcə Yeni Azərbaycan Partiyası yapılarının, Rusiya yapının 15% cəmi reytinqi var. <laughs> Siz düşünə bilərsiniz ki, yap üçün 15% də çoxdur. Bəli, bizdə hə. Bizdə heç zaman yapın reytinqi olmayıb. İlham Əliyevin reytinqi olmayıb, xüsusən savaşa qədər. Amma Rusiyada fərqli olub. Putinin var idi reytinqi və Putinun hesabına onun liderlik elədiyi 7 noyriyasiyanın Vahid Rusiya partiyasının da reytinqi yüksək idi. Amma görün, indi ölkə boyu 25%-ə, Moskvada 15%-ə gəlib düşüb. Və Rusiya başı qarışıb Suriyada, nə bilim Tacikistanda, Belarusda, Cənubi Qafqazda Gürcüstandakı hərbi bazalara pul xərcləməyə, silah üçün pul xərcləməyə İndi Rusiyada işsizlik artır, yoxsulluq artır. Bu gün Rusiyadakı uşaqların 18 yaşına qədər olan uşaqların dörddə biri, 25 faizə qədəri yoxsulluq şəraitində yaşayır. Hər 4 rus uşağından biri yoxsulluq şəraitində yaşayır. Bu cür böyük bir dövlət dünyanın hamısının gözü bunların sərvətində. Torpağının altı da üstü də qızıl Hər 4 uşaqdan biri rəsmi statistiyaya görə, müstəqil mənbələr deyir ki, hər 2 uşaqdan biri yoxsul ailələrdə böyüyür. Bu qədər problemləri var. Mən uzun danışmaq istəmirəm Rusiyanın problemlərinə bağlı, bəlkə başqa bir nə vaxtsa danışarım. Amma onu vurğulamaq istəyirəm ki, Rusiya bu vəziyyətdə olduğuna görə indi əlində olan 1-2 ölkə qalib, avtoritar rejim qalib, onlardan bəsbək yapışıb. Onu da bir Azərbaycandır. İstəmlər ki, Azərbaycan oyun oynasın, onların təbirincə Azərbaycan hakimiyyət deyirə, balanslaşma adı altında. Kim nə istəsə onu verək, hamı rahat olsun. İndi artıq yolun sonu görünür. Artıq rahat olmurlar. Rusiya deyir ki, yox, seçim eləməlisən. Rusiya İlham Əliyevdən seçim tələb eləyir. Bizimlə olmalısan. Biz ki səni hakimiyyətdə saxlayırıq, bizimlə olmalısan. Bax bu günləri tələb bundan ibarətdir. Amma o istəndləni verə bilərmi İlham Əliyev? Onların istədiyi seçimi eləyə bilərmi? Yo, elə bilməz. Bir az əvvəl danışdım həmin o ofşorların hesabına və nəhayət Azərbaycan dövlətinin özünün iqtisadiyyatı işə gətirib ki, hər pis işin yaxşı tərəfi də var da mütləq mən çevirəm bu misalı. Azərbaycan iqtisadiyyatını ki, dağıdıblar. Azərbaycan iqtisadiyyatı ki, neftdən, qazdan ibarətdir. Neftin, qazın da satıldığı bazar qərb bazarlarıdır. Deməli, əgər qərb bazarları ilə, qərblə bizim münasibətlərimiz pozulsa, Bizim bu ixracatımızın 90% olan nefti qazı biz kimə satacağıq? Birdən yaxudda ya pozulsa münasibətlər ya da onlar bir embargo tətbiq eləsinlər. Belarus eləmirlər. Kaliyum çübrləri nədir ki, nə strateji məhsuldur, ona belə sancsiya qoyublar, embargo qoyublar. Çabahları neftə qaza həmin onu qoysalar. Venesuelada qoyublar, İranda qoyublar, Suriyada qoyublar, Liviyada qoymuşdlar vaxtında. Azərbaycanı Allah eləməsin. Belə bir sanksiya qoyulsa, ölkə nə günə düşər? İlham Əliyev bunu nəzərə almaq zorundadır. Həm də Azərbaycan dövlətinin də pulları axı qərb fondlarındadır. Biz hamımız gördük ki, Venesuela xalqı ilə düşmənçiliyə keçəndə Maduro rejimi qərbdəki bütün pullar hamısı donduruldu. Heç kim onu götürüb xərcləmədi. Dedilər ki, Venesuelada xalq hakimiyyəti gələr, sonra o pullar götürüb xalqa xərcləyəcək amma of fondlardakı pullar donduruldu. İndi təsəvvür eləyin, bizim rezervlərin də hamısı hökumətin öyündüyü rəqəmlər çadalı illər sizəki bu qədər rezervimizdə pul var, onların hamısı qərblər, qərbdə yerləşdirilib. Onlara sanksiya gəlsə necə olar? Bu dediyim səbəblərə görə İlham Əliyevin Rusiyanın bütün istəklərini konkret aldı həyata keçirmə imkanı yoxdur. Bəs nə olacaq o zaman? Bunları bilməlidir Azərbaycan xalqı. Bəs bunun nəticəsi hara aparıb çıxacaq? Burada çox açıq deməliyəm ki, İlham Əliyevin bu məsələdə də bəxti gətirib. Azərbaycan müxalifəti milli qüvvələrdir. Azərbaycana bağlı qüvvələrdir. Rusiya ilə hər hansı oyun oynamayan qüvvələrdir. Rusiyanın əlində heç bir halda oyuncaq olaçı qüvvələr deyil və bu ona müəyyən bir şans yaradır. İndi buradakı real qüvvələr əgər olsaydı Rusiyəmeyli orayla bağlı, orayla koordinasiya çində olan, onda tamamilə başqa vəziyyət olardı Azərbaycan da. Amma yox. Rusiyada bilir, qəbul eləyir ki, bu günki şərtlərə görə Azərbaycanda İlham Əliyevdən daha Rusiya pərəst bir qüvvə təsəvvür olunmur. Ona görə də itələşə-itələşə, dəyişə-dəyişə belə də davam edəcəklər. Sadəcə təziq eləyirlər İlham Əliyevə ki, Türkiyə ilə çox yaxınlaşma. Türkiyə ilə xüsusilə də o imzalanmış şuşa bəyannaməsiçi var. Onun kağız üzərində qalmağını tələb edirlər. Həlləlik nail -həl -həl oludular. Ona görə də o hərbi ittifaq kimi bizə təqdim olunan sənəd əslində tam da hərbi ittifaq məzmunu daşımır. Nəzərə alırlar Rusiyanın bu təhdidlərini. Türkiyə ilə məsafəli davranmaq tələb olunur Azərbaycan hökumətindən. Avropa Birliyi ilə gözləndən sadişin imzalanmaması tələb olunur Azərbaycan hakimiyyətindən. Azərbaycan hakimiyyətindən tələb olunur ki, körfləri yandırmasa da Qərblə heç olmasa qeyri-müəyyənliyi saxla, onlarla münasibətlərin inkişafına imkan vermə. Amma əziz həvətlər, bilirsiniz bu bizə nə qədər zərbə vurur? Baxın, Azərbaycan hakimiyyəti xalqdan mandat almadığına görə, Rusiyadan aslı olduğuna görə, Rusiyanın narazılıq salmağa cəsarət etmədiyinə görə, Böyük imkanlardan Azərbaycanı məhrum edir. Baxın, Ermənistan və Gürcüstana edilən yardımlara, o yardımlar Azərbaycana gəlməyəcək. O investisiyalar Azərbaycana gəlməyəcək. O cümlədən qardaş Türkiyə ilə gerçək hərbi ittifaq məzmunca formalaşmasına imkan verilmir. Yalnız o səbəbdən ki, Azərbaycanda özgüvəni olmayan, xalqdan mandat almayan və ona görə də Rusiyanın təhdidləri qarşısında zəyif olan bir hakimiyyət var. Ona görə də əziz həvətlər, bunları biz bilməliyik. Nə qədər gec olsa da tədbirini görmək haqqında düşünməliyik. Dövlətimizə və millətimizə sahib çıxmalıyık.